Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. İyunun 30-unda Azərbaycan Respublikası Dövlət Gömrüyü Komitəsinin Qırmızı Körpü Gömrüyü Postunun əməkdaşına qarşı zor tətbiq olunması ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə Qazax rayon prokurorluğundan məlumat verilib. Araşdırmalarla müəyyən edilib ki, rayon sakini Nicat Abdullayev iyunun 30-unda saat 19 radələrində idarə etdiyi Renault markalı yük avtomobili ilə Gürcüstandan Azərbaycan Respublikasına gələrkən Gömrüyü Komitəsinin Qırmızı Körpü Gömrüyü Postunda xidməti vəzifələrini icra edən Azərterminal kompleks birliyinin inspektoru Murad Məmmədovun avtomobilin yoxlanışına dair tələbinə etiraz edərək mübahisə edib. Daha sonra növbəti gün mübahisəni davam etdirərək üzərində gəzdirdiyi bıçaqla Murad Məmmədovu vurmaq istəyərkən onun qarşısını alan digər gömrüyə əməkdaşı Ramil Qocayevə bıçaqla xəsarət yetirərək müqavimət göstərib. Faktla bağlı Qazax rayon prokurorluğunda Cinayət Məcəlləsinin 315 hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddəsi ilə cinayət işi başlanıb. Nicat Abdullayev şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Cinayət işi üzrə istintaq davam edir. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyası Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyevin The Washington Times nəşrində Ermənistanla Azərbaycan arasında əməkdaşlıq və sülh perspektivlərinə dair məqaləsi dərc olunub. Məqalədə Hikmət Hacıyev xatırladıb ki, 2020-ci ilin noyabrında hərbi əməliyyatlar dayandırıldıqdan sonra Azərbaycan ərazisində tutulmuş 15 erməni hərbçisi Ermənistana təhvil verilib. Ermənistan isə bunun əvəzində Azərbaycan torpaqlarında mina yerləşdirdiyi ərazilərin xəritəsini Azərbaycana verib. O qeyd edib ki, Azərbaycan etimadın yaradılması üçün növbəti addımları atmağa hazırdır. Hikmət Hacıyev Azərbaycan ərazilərində hələ nə qədər minanın qaldığının bilinmədiyini qeyd edib. Qarabağ dünyanın ən intensiv şəkildə minalanmış ərazisi hesab olunur. 1990-cı illərin 1-ci Qarabağ müharibəsindən bəri bu yaxınlara dək mövcud olmuş təmas xətti boyunca 1,5 milyard kvadrat metrdən çox ərazidə partlayıcı quraşdırılıb. Bu ərazi Şimali və Cənubi Koreya arasında demilitarizasiya zonası ilə müqayisədə daha çox partlayıcılarla çirklənib, deyə Hacıyev əlavə edib. Hikmət Hacıyev həmçinin məqalədə Zəngəzur dəhlizinə də toxunub. O qeyd edib ki, Minsk qrupu Ermənistan və Azərbaycan arasında qarşıdakı illərdə etimadın artırılmasında mühüm rol oynaya bilər. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Binəqədi rayonunda yerləşən Lokomotiv deposunun ərazisində polis əməkdaşı tərəfindən mərmi aşkar edilməsi barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, dərhal Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin müvafiq qüvvələri hadisə yerinə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən tapılan sursatın döyüş tətbiqinə yararlı bir ədəd 23 mm-lik zenit mərmisi olduğu müəyyən edilib. Aşkar edilmiş sursat zərərsizləşdirilməsi üçün pirotexniklər tərəfindən müvafiq qaydada ərazidən götürülüb. Hadisə yerinə və ətraf əraziyə təkrar baxış zamanı hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib. Avropa İttifaqının qonşuluq və genişlənmə üzrə komissarı Oliver Varhaley gələn həftə Azərbaycana səfər edəcək. Bu barədə diplomat Twitterda yazıb. O, iyulun 6-sından 9-una dək Cənubi Qafqaz bölgəsində səfərdə olacaq. Önümüzdəki həftə Şərq tərəfdaşlığı bölgəsi üçün iqtisadi və investisiya planını və onun qabaqcıl təşəbbüslərini təqdim etmək üçün Cənubi Qafqaza, Gürcüstan, Azərbaycan və Ermənistana səyahət etməyi səbirsizliklə gözləyirəm. İki tərəfli münasibətlərin əsas məsələlərini və COVID-19 pandemiyasına qarşı mübarizəni müzakirə edəcəyik, deyə o bildirib. Onun region ölkələrində iqtisadi və investisiya planını təqdim edəcək və ikitərəfli münasibətlərin əhəmiyyətli məsələlərini müzakirə edəcəyi gözlənilir. Xatırladaq ki, bu ilin dekabrında Şərq tərəfdaşlığı sammiti keçiriləcək. Sammitin keçirilməsinə hazırlıq kontekstində Avropa İttifaqının Azərbaycan, Gürcüstan və Ermənistana dəstəyini ifadə etmək üçün Avstriya, Litva və Rumıniya Xarici İşlər Nazirləri Aleksandr Şallenberg, Gabrielus Landberg və Bogdan Aurescu iyulun 25 və 26-sında Cənubi Qafqaza səfər ediblər.
İqtisadiyyat Nazirliyi yanında antinisar və istehlak bazarına nəzarət dövlət xidməti yeni inşa olunan çox mənzilli binalarda sayğacların quraşdırılması zamanı sakinlərdən sayğacın dəyərinin tələb olunmasına dair müraciətlər araşdırıb. Araşdırma zamanı məlum olub ki, mənzil tikinti kooperativi sayğacları enerji təchizatı ilə məşğul olan qurumlardan öz hesablarını aldıqlarına əsas gətirərək sakinlərdən sayğacların dəyərini tələb edib. Qeyd edilən məsələlərin müzakirəsi məqsədi ilə anti-inhisar və istehlak bazarına nəzarət dövlət xidmətində enerji təchizatı ilə məşğul olan qurumların nümayəndələri ilə görüş keçirilib. Görüş zamanı mənzil tikinti kooperativləri tərəfindən inşa edilən çox mənzilli yaşayış binalarına quraşdırılan qaz sayğaclarının dəyərinin sakinlərdən tələb edilməsi hallarının yol verilməməsinin və bu sahədə mövcud qanunvericiliyin tələblərinə riayət edilməsinin zəruriliyi vurğulanıb. Qeyri-müəyyənliyin aradan qaldırılması məqsədi ilə dövlət xidmətinin tövsiyəsinə uyğun olaraq bu ilin 1 iyul tarixindən mənzil tikinti kooperativlərinə verilən texniki şərtlərdə sakinlərin məişətdə istehlak etdikləri qaz sayğaclarının pulsuz quraşdırılması tələbi qeyd olunacaq. Baş prokurorluq yanğın təhlükəsi ilə bağlı vətəndaşlara xəbərdarlıq edib. Qurumun mətbuat xidmətindən daxil olan xəbərdarlıqda deyilir. Son zamanlar ölkə ərazisində yanğın hadisələrinin sayı artıb. Ağaclıq və taxıl sahələrində, meşə massivlərində yanğın təhlükəsizliyi tələblərinə riayət olunmaması, tütün məmulatlarının və ya digər yanacaq tullantılarının həmin ərazilərə atılması kimi zidd əməllərin törədilməsi baş vermiş hadisələrə əsas səbəblərdəndir. Xəbərdarlıq bu qəbildən olan qanun pozuntularına yol vermiş şəxslər məsuliyyətə cəlb olunacaqlar deyə məlumatda bildirilib. Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin Elektron Hökumətin İnkişafı Mərkəzi tərəfindən idarə olunan icazə.egov.az portalında şənlik mərasimlərinin keçirilməsi məqsədi ilə məkan sahibləri tərəfindən 4841 əməkdaş və 956 tədbir qeydiyyatdan keçirilib. Bu barədə Dövlət Agentliyindən məlumat verilib. Qeydiyyatdan keçirilən tədbirlərin 336-sı Bakı şəhərinin, digərləri isə bölgələrin payına düşür. Tədbirlər 55 rayon üzrə 259 Şadlıq Sarayını əhatə edir. Ən çox qeydiyyat sayı 1 iyul tarixində qeyd alınıb. Bu tarixdə 2299 əməkdaş və 383 tədbir üçün icazə alınıb. Xatırladaq ki, şənlik mərasimlərinin keçirilməsi ilə əlaqədar olaraq icazə.egov.az portalı 26 iyul tarixindən etibarən Elektron Hökumətin İnkişafı Mərkəzi tərəfindən aktivləşdirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal küləyi axşama doğru arabir güclənəcək. Havanın temperaturu gecə 19-23 dərəcə, gündüz 26-31 dərəcə isti təşkil edəcək. Abşeron çimərliklərində dəniz suyunun temperaturu 22-23 dərəcə olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin gün ərzində əsasən yağmursuz keçəcəyi, lakin gecə və axşam bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Dolu düşəcəyi ehtimalı var. Arabir güclənən şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 19-24 dərəcə, gündüz 32-37 dərəcə isti olacaq. Dağlarda gecə 10-15, gündüz 21-26 dərəcə isti təşkil edəcək. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.